Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Türkiyə ordusu ayın 14-ü Azərbaycanı tərk etməlidir. Ona görə də hamınızı birliyə səsləyirəm. Əziz Azərbaycanlılar, ayın 14-ü saat 16:00-da hər kəs, hər bir Azərbaycanlı Türkiyə səfirliyinin qarşısında olmalıdır. Və Türkiyə getmə, şanlı ordu qal Azərbaycanda. Sən Azərbaycan xalqının dayağısan. Bu şuarlar səslənilməlidir və Türkiyə ordusuna həqiqətən də Azərbaycan xalqının böyük ehtiyacı var. Çünki Azərbaycanın başını qara buludlar alıb. Yuxarıda oturan xainlər, vətən xainləri bugünlər Türkiyə ordusunun Azərbaycanına çıxarılıb və yerinə Rusiyanın ordusunu gətirmək istəyirlər. Və ayıq olun, əziz Azərbaycanlılar. Bu hakimiyyət Azərbaycan xalqının düşmənidir. Azərbaycan xalqına xeyrinə qarşı bir dənə də yaxşı əməli yoxdur. Oturun, lap istəyirsiniz İlham Əliyevin 17 illik hakimiyyətinə nəzər salın ki, hansı bir dənə qərarı Azərbaycan xalqının xeyir bir işinə yarayıb ya da faydası toxunub. Ancaq zərər Azərbaycan xalqına deyir. Ona görə də sizdən ricam budur ki, ayın 14-ü 16:00-da hamı Türkiyə səfirliyinin qarşısında olsun və Türkiyə ordusuna dəstək olun ki, Türkiyə ordusu Azərbaycanda qalsın. Yaşasın Azərbaycan və Türkiyə.